Var rasyonal kəsirlər. Rasyonal kəsirlər. Bu günə qədər cəbri ifadələrdən danışırdıq. Cəbri ifadə o ifadələrə deyirdiniz ki, ümumiyyətlə ədədlər üzərində bölmə də apara bilərdi. Dəyişəni ədədə bölə bilərdim. Bir hədədə axı əmsalda 2-də 1 də yaza bilərdim və yaxud x vur y bölünsün 3 də yaza bilərdim. Dəxli yoxdur da, düzdür. Ədədə bölə bilərdim. Amma dəyişənə bölmə olan halda, məsələn, çox ədlinin hər hansı bir dəyişənə bölünməsi, cəbri ifadəyə bölünməsi, əgər ixtisarla gedmirdisə və yaxud tam bölünmürdüsə, artıq bu cəbri ifadə sayılmır. Cəbri ifadələri biz daha çox çox ədlilərdə yadımızdadır. Çox ədlinin özü cəbri ifadədir. Bir sözlə, cəbri ifadədə dəyişənə bölmə əməli olmamalı. Amma artıq biz dəyişənə bölməyə də verməliyik. Dəyişənə bölmənin olması üçün olan ifadələr, bizim bir rasional kəsirlər bölməsinin içində baxacaq. Bax, rasional kəsirləri iki yerə bölünür. Bir tam kəsir rasional ifadələr. Ümumiyyətlə, rasional ifadələr iki yerə bölünür. Kəsir rasional ifadələr, bir də tam rasional ifadələr. Kəsir rasional ifadələr o ifadələr deyirsən ki, onun məxrəcində, ümumiyyətlə, sürət də çox hədli olsun. Məxrəc də ya bir hədli olsun, ya çox hədli. Xüsusi halda bir hədlinin özü də nədir? Çox hədli də, xüsusi halda bir dənə həddi olan çox hədliyə bir hədli deyilir. Bax, məsələn, burada birinci nədi, nə sayılır? Kəsr rasional ifadə. İkinci ümumiyyətlə heç birindən deyil. Niyə görə? Sürətdə kökaltı var. Modul varsa, kökaltı varsa, dəyişən kökün altındadırsa və yaxud modul işarəsi altındadırsa o, ümumiyyətlə, cəbri ifadə sayılır. Bu isə kəsr rasional. Bu isə heç birindən deyil. Məsələn, burada buna baxın. Bu tam rasional ifadədir. Çünki məxrəcdə hərfi ifadə yoxdur. Bu heç birindən deyil. Bu isə kəsr rasional ifadədir. Bu da heç birindən deyil. Kök. Bəli. Bunları ortaq məxrəcə gətirəndə AB-dir ortaq məxrəc. Nə alınacaqsa məxrəcdə AB var. Bu kəsr rasional ifadə olacaq. Burada ortaq məxrəcə gətirəndə məxrəcə 15 düşür. Tam rasional. Bu da tam rasional. Bu kəsr rasional, bu da kəsr rasional, bu da tam rasional. Ədədin özünə də yer gəlsə, tam rasional ifadə kimi baxa bilər. Elə bil, çox hədli ədədə bölmək kimi qəbul eləmirdi. Ədədin özü də bir hədli kimi baxa bilirdi, yaxı, ədəd dərəcəsi sıfır olan bir hədlidir. Düzdür, bir hədlinin özünə də çox hədli kimi baxa bildiyimizə görə, demək o, bir ədəd bir hədlidir, o da çox hədli kimi baxa bilərdi. Çox hədlinin ədədə bölünməsi də nə sayılacaq? Tam, rasional ifadə. Aydındır. Bax, bu heç birindən deyil, çünki modul var. Modul varsa heç birindən deyil. Bax, bu tam rasionaldır, bu isə kəsir rasionaldır. Bu da onun üçün baxarsınız. Bu da ixtisardır. Bilirsiniz, yuxarıda müxtəsər bir mat sözü kimi açmışam, hə? Bu da aşağında müxtəsər kimi açmışam, gedib ixtisar. Prost yerləri dəyişik olduğuna gedib, görə gedəndə mənfi qalır. Qulaq üçün bax. Burada da başa düşdüyüz. O da həmin misala uyğundur. Bu da məxrəcləri bərabər olan kəsirləri toplayanda sürət çıxanda da, toplayanda da sürətlər məxrəc olduğu kimi qalır. Toplamadısa sürətləri toplayırsan, çıxmadısa sürətləri çıxır. Ortaq məxrəcə gətirəndə, baxın, vuruqları ayırıb. Bax, birinci kəsri görürsünüz. Birinci kəsrin məxrəcinə baxıram. Birinci kəsrin məxrəci nədir? 4a kvadratı minus 1 nəyə nasılışıdır? 2a çıx 1 2a plus 1 O birisi kəsrin məxrəcində a var. Bu birisi kəsrin məxrəcində 2a plus 1 var. Elə ortaq məxrəc gətirmək bizim bildiyimiz əkop tapmaq deməkdir. Və burada bu vuruqdan bir dənə var. Burada yoxdur, burada yoxdur. Bir dənə onu götürürsən. Çoxunu götürürdü. 2a çıxıcın. Bir dənə hansında çoxdur onu götürürsən. Əgər burada bir dənə idi, bunlarda yox idi də, sıfır idi. Sıfır sayı. Bundan bir dənə burada var. Burada yoxdur, burada da bir dənə var. Bir dənə də bunu götürürsən. A-dan burada var. Bunların heç birində yoxdur. Elə bir dənə daha götürürsən. Bunu da daha götürmürsən, götürmürsən. Ortaq məxrəc bu oldu. Hə? Bax, burada elə əməli yerinə yetirmişəm. Bax, ortaq məxrəci tapdım. Gördünüz burada ortaq məxrəci. Bunu birinci kəsrin məxrəcinə böləndə 2A çıx 1 ilə 2A üstə gəlir, 1 gedir, qalır A. A-nı vurdum sürətə, yazdım 2A kvadratı, çıxışın 1-ə vuranda A. Bunu ikinci kəsrin məxrəcinə böl. A-lar gedir, qalır bu 2 mörd ərzə. Onu da vurursan 3-ə. Deyə 3-ə vurmuş. Hə?
Bunu üçüncü kəsrin məxrəcinə böləndə plusları gedir, qalır minusu ilə A. Onu da vurursan 5 A'ya. Gördünüz? Sadə bir şey. Ona uyğun olaraq o birisi eləmək lazım. Məsələn, buna bax, bunların asandır da. Məsələn, B'sini yazıram. A'nın kvadratı. Birincinin vurğuları ayrandan B'ni çıxardırsan bayrağa. A plus B, hə? O birisində A'nı çıxardırsan A plus B qalır yenə də. Yuxarıda B kvadratı çıxırsın. Burada nə edəcək? A kvadrat, B kvadrat. Məxrəcdə də A, B. Ortaq məxrəc. Həm A, həm B. Hə? Bir dənə də A plus B. Bunu birinci kəsrin məxrəcinə böləndə B də gedir. A plus B'lər də gedir. Qalır A. İkinci kəsrin məxrəcinə böləndə B qalır. B kubu. Kubuya bağışlayız. Kubu. Bunu buna böləndə A, B'lər gedir. Qalır A kvadratı plus B kvadratı özündə var idi. Bir dənə də A plus B. Aydındır. Sadeləşdi bir neydi? Buna bak, bu nədir kəsirəsini al ifadə edir. Birinci olduğu kimi qaldı, ikincinin yerində. Birincidən sürətdə çıxardırsan üçü qalır x plus 1. Burada x'in kvadratı plus x plus 1 var. Vurma qoysan, yerini dəyişir. X'in kubu çıx 1 bölü 3. Plus x plus 1. Vurma koymuşsan bu necə açılır? X çıx 1, x'in kvadratı plus x plus 1. Aşağısında da 3 var. Bununla bu gedir. Qalan x minus 1'dir. 3 ile de 3 gelir. O da x minus çıxırsın 1. X minus 1'i x plus 1'e bulur. Baş alır. Bunlar da rahatdır. Bunu da çevirersiniz, vurma koyarsınız. Buradan çıxardan da bax, əslində bu nəyə nasılsın? Ya, bəli. A çıx B'nin kvadratı. Aşağıda da A plus B'nin kvadratı. Plus 2B bölünsün A plus B. Aşağıdan bu çıxanda şərtdə verir, baxı bizə. A böyüdü B'dən, A da böyüdü 0'dan. Bu müsbətdir da, onda A da böyüdü 0'dan, B da böyüdü 0'dan. Cəmi də müsbətdir, buradan olduğu kimi çıxır. A plus B, hə? Yuxarıda isə, hə, bəli olduğu kimi, A B'dən böyük olduğuna görə olduğu kimi. Bunu da bir yerde yaza bilərəm. Üstə gəlsin ki bu. O daha üstə gəl. B bölünsün. A plus B. 1. Bak, gəldim bura. 14. Bak, bunu vurub qalxıram yuxarı. Bunu vurdum bura, qalxdım yuxarı. Nə olacaq? Burada kök altı x var. Kök altı x'i. Kök altı x'e vuranda x edir. Çıx 1. Bölməni də vurma ilə əvəz edib kök altı x yuxarı. Burada da nə var? 1 çıxılsın kök altı x. Bunlar getdi. Sürətdə bu qalıb. Bu nəyin kvadratıdır x? Kök altı x-in. Bəli, bunu kök altı x minus 1, kök altı x plus 1. Aşağıda da 1 çıxılsın kök altı x var. Bununla bu gedəndə mənfi 1 qalır. Aydındır. Mənfi 1. Mənfi kök altı x plus 1. Çatdı. Budur uşaqlar. Bunlara ortaq məxrəc hasil olur. Qoyursan yerinə də 27-nə. Hasil də x çıx, y, x sözəlik. Bu da rahat bir şey deyib. Gəb edeyim bunu istəyirsiniz. Bak, bunu edirəm. 15 edirəm. On beşi dedim də, bəli. 1 bölünsün x-in kvadratı plus 1 böl y-in kvadratı bərabər nəyə? Bunlara ortaq məxrəc nəyə deyir hasillər? Bəli, y-kvadrat. Yuxarıda bu burada qalxır. Y-in kvadratı plus x-in kvadratı. Aşağıda nə var? 18 bölünür. Burada da 18 bölü 5 var. Hə? Elədir. İndi yuxarı özü də köməkçi müxtəsər vurma düzdür axı. Bax, bu x plus y-in kvadratı çıx 2x y. Elədir. Aşağıda bu nəyi verir? X vur y nə deməkdir? 5. Kvadrat nə olacaq? 25. 4 bölü 9. Düzdür bu. Burasını gördünüz. Ay, sağ ol.
Buranı gəldə bilirsən neçədir? 5'dir. Vurdun 10. 25'i vurursan bura. X plus Y'ın kvadratı çıxılsın 10. 25'i bura vuranda ne edəcək? 100 bölünsün 9. Bunu keçirdək bu izə. Keçəndə bu izə nə olacaq? 9 qalır. 90, 190 eləmir bu. Vurub qalxdım yuxarıda. 10 keçdi, plus 10 olanda 9 10'a vursan 90, üstüne de 100 yersin 110, 190. Ya da x plus y beraber olacak neye? Kökün altında, burada 3 çıxacak, qalacak kökün altında 190. Sattı. Aydındır. Bunu da vurğulara ayırarsınız. Bir defa bununla bunu toplayarsınız, bir de bununla bunu çıxarsınız. Bunların da kubların atış düsturu var ya. Siz 10 yazın bir tane. Neçədir o? 17. A çıxılsın B'ni nə verir bizə? 3'də 1. Yuxarı kublarla açanda necə açırsan? A plus B. A'nın kvadratı çıxılsın AB plus B'nin kvadratı. Elə deyil. Hə? Buradan ikisindən nə çıxardaram? AB'ni çıxardaram bayrı. İçəridə nə qalar? A plus B. Elə deyil. Hə, uşaqlar? Aşağıda nə var? Açılır bir dəfə, bunlar toplanır. A çıxılsın 1. Üstə gəlilsin B plus 1. 1, bir də A çıx 1. Çıxanda bunlar işarəsini dəyişir. B minus 1. Yuxarıdan bu A plus 1 hər ikisində var. A plus B. Həmin o A plus B'ni çıxardırsan bayrı. İçəridə qalır bu, bir də bu. A kvadratı. Çıx 2AB olmur bu. Oldu belə? Nice. Aşağıda bu birlər gedir silah. Qalır burada nə? A üstə gəl B. Burada nə edir? O da A'nın kvadratı. Bununla bunun biri gedir. Şurada, üçündə nə qalır? Bu nəyə nasılışır bu şey? A minus B'nin kvadratı. Bu da A minus B çıxılsın 2'dir. Qoya bilərsən də yerine A minus B'nin yerine nə qoya bilərsən? Orada verib də sənə 3'də 1. Yuxarı edir 9'da 1. 3'də 1 çıx 2. 6 çıxsın mənfi 5. Mənfi 5 bölünsün 3. Bu da 9'da 1 qalır. Mənfi düşdü qabağa 3. Yuxarı 5 aşağı. 45'də bundan da bu gedir də var. Mənfi 15'de 1. Bak bura baxın. Misal 6'ın həllini izah edeyim sizə. Köməkçi müxtəsər vurma tuturuna gələcək. Bak misal 6'dır. 1 bölü x. Yuxarıdakın 1-1 bölürəm. Bak x üstündə 6 plus. X'in kvadratı bölü x üstü 4. Bunu buna böləndə nə edir? X'in kvadratı. Bunu buna böləndə 1 bölü x'in kvadratı. Razısınız bu yazılır. Bunu köməkçi düstura görə. Belə yaza bilərəm. X plus 1 bölü x kvadratı çıxılsın bunların hasilini 2 misli. Hasilleri 1 edir, 2'yə də vuranda 2. Elədir. 5'dir. Gətirib bura 5'i qoysam. 25'dən çıxaram 2. 23. Demə 23. Aydındır. Bak, məsəl üçün, bunu köməkçi düsturdu çıxı ilə. Bəli. 9 bölünün kvadratı. Bu yazılır necə? M çıxılsın. 3 bölünsün M. Kvadratı. Plus, bunların iki, hasilini iki misli. Hasili 3 edir, 2'ye de vuranda 6. 22 da bu, hə? Bunu keçirdən bizə nə olacaq? 16. Onda ya bu 3 imiş ya da mən. Plus minus 4 imiş. Bəli. Plus minus 4'ə bərabər. Aydındır. Bax bizdə bunu da bildiniz də artıq. Bunu aça bilərsiniz də. Hə? O nəyə nasıl dışıdır? 4x'in. 4x çıxması ilə.
Sığ, hə. Lap yerlerini dəyişdirə bilərəm. Orada fərqi var siz üçün. Bunu 1 bölünsün 4x'in kvadratı yazaram. Üstə gəl orada nə var? 16x'in kvadratı. Yazmaq olar bunu belə. Bunu da yazırsam 1 bölünsün 2x. Vüsal. Bu da 4x. Kvadratı. Çıx bunların hasilini ikimizdir. Hasilleri nə edir? 2 edir. 2'ye vuranda da 4. Arada da toplama olur. Bunu da bu şekilde açabilir. Bilirik de düz deyil. Buranı biz axtarırıq. Neyi axtarırıq? Hansıydı sual? De bunu axtarırım. Bəli. Bunun da cevabı beraber neçədir? 125'dir. 125. 4'ü keçirdirəm bu izə. 121. O da bu ya müsbət 11 imiş ya da mənfi 11 imiş. Aydındır. İndi bana baxın. Baxın, bak burada belə bir sual var. Tutaq ki, A plus A minus B'nin kvadratı düstur var idi, yazırdıq. A plus B mörtəzdə kvadratı 4 A'dır. Bəli. Burada toplaması olanda A çıxılsın, B'nin kvadratı üstə gəldi 4 A'dır. Aydındır bu. İndi burada sizə verib, bax, X çıxılsın 2 böl X'i verib buna nəyə bərabərdir? 2 tam 2 kök altında 7. O birisində səndən də soruşur ki, x plus 2 bölünsün x'i tap. Biz bunun kvadratını bilirik ki, bunun kvadratı bərabərdir. Və bunun kvadratı üstə gəl, bunların hasilinin 4 misli. Bunu buna vuranda 2 edir, 4'ü də vuranda 8. Buna razısınız. Hansı ki bu ifadəni bilirik də, bunun qiyməti nədir? Kvadratı olacaq 2 kök altında 7'dir. Kvadratı 28, üstüne de 8 gələndə 36. Yani bu ya 6 ya da mənfi 6'mış. Aydın da plus minus. Bak, B'sinə baxın. B'sində belə bir şey verir. Söhbət 21'dən gelir də şuralar. X çıxılsın 1 böl X bərabər nəyə? 3'ə. X'in kvadratı plus 1 böl X'in kvadratı bir onun kvadratı. Bunu köməkçiyə görə x çıxması ilə yazaram. 1 böl x kvadrat. Hələ mörtəzənin içində sadələşmə var. Üstə gəl, bunların hasilini ikimizdir. Aydındır. Bir də bunun mörtəzdə kvadratı var. Buranı neçə verib bizə? 11. Kvadratı 9. Üstədir ki 11, o da 121. Yox, daha kök çıxartmırsan ki oradan. Tərsinə qayıdanda plusunu çıxartmırsan. Kvadratın nəticəsi hökmən müsbət eləmə. 11-11. Ay kardeş, kvadrata yükselt. Hə, bizden ne soruşur? Bunun cevabını elə tapdınız 111'də, senden elə bunu soruşur. Hə, onu soruşur. Bunu da bilir, götürüp böyle bunu. Bunu da böyle. 22'de görünen olur. Birincini bölende elədi, x'in kvadratı böl y'in kvadratı. Plus, o birisi de Y'in kvadratı bölünsün X'in kvadratı. Oldu belə. Bunu, sən ancaq bunu bilirsən de X bölünsün Y, çıxılsın Y bölünsün X. Bunu yaza bilərsən belə. X böl Y çıxılsın Y böl X kvadratı üstə gəl, bunları bir-birinə vurub 2'ye vurursun. Elə deyil. Aydın, gördünüz buranı? Açılışı budur. Hansı ki bunu da bilirsən üstlük. 9 üstə 1, 11. Yəni, bu axtarılan ifadənin cavabı 11. Aydın olur şuallar. Bak görün, həllini yazmışam. Birinci bunu bölürəm, parçalayıram da. Siz yazın, bak. A plus 1 bölünsün, kök altında A. Bərabər nə? 3-ə. Bunu buna böləndə edir, kök altında A. Biri də böləndə kök altında A. Bərabər nəyə? 3-ə. Elədir. Bizdən nə soruşur? A kvadrat plus 1 bölünsün A'nın kvadratını tap. Bir düsturu bir dəfə tətbiq edək, olacaq A plus 1 bölünsün A'nın kvadratı minus bunların hasilini ikimizdir. Düstur oldu belə. Bunun özü necə açılacaq? Bunun özünü belə yaza bilərəm. Bak, bərabər qoyuram. Kök altında A
Filus 1 bölünsün kök altında A kvadratı çıx. Bunları bir-birinə vurub 2-yə vuranda nə edir? 2. Düzdür. Bunu açdım. Çıx. Bayırda bir dənə də 2 var. Bunu yox uşaqlar. Yanda bunun özün yazdım. Bax belə. Kvadrat burada da var da bilirsiniz də ha. Bildiniz nədir? Bunun içinə bunu qoyuram da kvadrata yüksəltməli. Buranı neçə verib bizə? 3. Kvadratı 9, çıxırsan 2-ni 7. 7-ni təzədən 3-ə yəni 49 çıxır. Bu özü 3-dür. Kvadratı olacaq 9. 2-ni çıxacaqsan 7, kvadrat 49, çıxarsan 2-ni 47. Aydındır. Yazmışam mən. Düsturun tətbiqidir. Bax görürsüz, filosu veriləndə minusu nətər tapırsan? O düstur var idi. A minus B kvadratı bərabərdir. A minus B kvadratı çıxışın 4 alır. Yəni x çıxılsın 1 böl x'in birbaşı kvadratı bərabər idi. X üstə gəlsin 1 böl x'in kvadratı minus bunların hasilinin 2 misli, 4 misli. Buranı bizə nə verib? 5 kvadratı 25 çıxırsan 4'ü 21. 21. Bu da onun kimi yazarsın. Bezu teoremasına görə, əgər bu çox ədlini bu çox ədliyə bölə bilirsənsə, köklərindən biri x. Köklərindən biri mənfi 1-imiş. Aşağını 0-a çevirən axı x-in mənfi 1 qiyməti. O mənfi 1 yuxarını da 0-a çevirməli. Necə aparıb x-i yerinə mənfi 1 qoyursan. Kvadratı 1, çıx 6, plus a bərabərdir 0-a. Buradan çıxır ki, a bərabər imiş 5. Aydındır. Eləcə də bax burada. Mənfi 3-ü aparıb yuxarıda yerinə qoyur. Burada 2-ni aparıb yuxarıda yerinə qoyur. Bunu bax. Birini yazıram, diqqətlə baxın. Bu açılır, kubların açılış üstünə görə. A çıxılsın, 1 bölünsün. Evet. A kvadratı, plus. Bunların hasıl edir, 1. Bunun kvadratı edir, 1 böl A'nın kvadratı. Oldu belə. Gətirib bura 3-ü verirsən. 3. İçərisindəkini dəyim cəndə müxtəsib. Bu 2 dənəni götürürsən. Bu da A çıxılsın 1 böl A'nın kvadratı. Çıx 2. Üstə gəl 1. Ay, sol. Bura 3-dür. Kvadratı 9. 9-dan çıxırsan 2-ni. 7. Üstə 1. 8. 3-ü də vırırsan 8. Cavab edir 20. Aydındır. Bak burada gördünüz, bak Səhid, B'sinə baxın. B'sində x'in kvadratı çıxılsın 2x plus 1 bərabərdir 0. Hər tərəfin bölürəm x'ə. Bu edir x. Bu edir 2. Bu edir 1 bölü x. X ilə 1 bölü x'in cəmi nəyə bərabər imiş? 2'yə. Ay, sağ ol. İndi bunu da müxtəsərə görə necə aça bilərsin? X çıxılsın 5 bölü. X üstə gəlsin 5 bölü x. Aydındır burası. Hə? İndi onu necə həll edib taparım? Belə görünür ki, bunu ödəyən x bərabərdir 1-dir. 1 olsa ödənə bilər də bu. Heç bura gəlməyə ehtiyac yox idi ki, bax. X kvadratı çıxılsın 2x plus 1 nəyin açılışıdır? X çıx 1-in mərtəzə kvadratı. Bərabərdir isə 0-a. X çıx 1 bərabərdir 0-a, x də bərabərdir 1. X 1 isə yerinə 1 qoyaq. 1 çıx 5, 1 üstə gəl 5. Mənfi 4 vurulsun 6. Mənfi 24. Aydındır. Bax, bunlara baxın. İstəyirsiniz, bunun həlli var, mən buradan birini edeyim, ha? Edirəm, deyirəm, səsini. Yaxşı. Bax, bunu 31 eləyim, oraya qayıdaram. 31.
A bölü x. B bölünsün x çıxılsın 2. C bölünmüş x üstə gəlsin 2. Ortaq məxrəc bunların hasilidir. Bu ortaq məxrəcdir. Bunu birinci kəsrin məxrəcinə böləndə digər ikisinin hasili qalır. A vurulsun. X çıx 2, x üstə gəlir. Oldu belə. Bunu buna böləndə x çıx 1'lər gedir. Qalır x vur x plus 2, onu da B'ye vurursun. B vurulsun. X vur x plus 2. Hə? Bunu buna böləndə x plus 2'lər gedir. Qalır x vurulsun, x çıxılsın 2. C vur x, bir də x çıxılsın 2. Oldu belə. İndi baxın, mən ne edirəm, yazıram. Aşağı ilə işim yoxdur, baxın. Aşağılar onsuz da eynidir də. Bu nəyə nasıl işlidir? Aşağı nətər olur? X kvadrat minus 1. Yuxarıda bu nəyə nasıl işlidir? X kvadratı çıxılsın 4. A'ya vuranda AX kvadratı çıxılsın 4A. Buna vuranda nə olacaq? BX kvadratı plus 2BX. Bunu da vuranda nə olacaq? Üstə gəl. C vurulsun X'in kvadratı. Çıxılsın 2 C vurulsun X. Oldu belə. Oldu da burası. İndi bax X kvadrat bir qruplaşdırağında şu olar. Yəni bax bu. X kvadratını çıxardığında A üstə gəlsin B. X'in kvadratı. Bunu, bunu bir götürürəm. Orada nə olacaq? Plus 2 B çıxılsın 2 C. Bayrında X. Bax bunların ikisini götürdüm bir şey. Ayda bu qaldı iş olar. O C C plus yazın. Birinizdəydi. Sonra bunu da yazdım. X olanları da götürdüm. Bir dənə də qaldı nə? Bir dənə qaldı çıx 4A. Başqa var dəyişən olmayan. Məxrəzdə olduğu kimi onun məxrəzinə bərabərdir. X kvadrat çıxılsın 1. Sürətlər onda sürətlər bərabər olmalıdır. Onda çıxır ki, bak bu var A. A üstə gəlsin B. Üstə gəlsin C vurulsun. X'in kvadratı. Plus 2B çıx 2C vur x çıx 4a. Bu nəyə bərabər? Bunu yadımdan çıxmışdı da gəlmədi. Bərabərdir x çıx 8-ə. Aydın olur. Burada x kvadratı var burada. Demək bu x kvadratın əmsalı 0 olmalıdır. A üstə gəl. B üstə gəlsə nəyə bərabər olmuş 0-a. Düzdür? Burada x-in əmsalı nə var? 1. Burada da x-in əmsalı 1 olacaq. 2b çıx 2c bərabər nəyə? 1-ə. Elədir. Bir də mənfi 4a bərabərdir mənfi 8-ə. Buradan çıxacaq a bərabərdir 2. A 2-dir. A 2-dirsə gətirib bura 2 yazsam. Onda b plus c nəyə bərabər olacaq? Mənfi 2-yə. Bunu 2-yə böləndə b çıxılsın c nəyə bərabər olacaq? 0 tam onda 5-ə. Hə? İndi bunu da sistemi al. Topla tərəf tərəfə. 2B bərabərdir. Mənfi 1 tam onda 5. B bərabərdir. Bunu böləndə bura nə edəcək? 0,75 hə? 0 tam %75. Haradan gəldiniz? Hə? O bir de bu kəsin sürəti idi. Bunu eləyirdim ki, sürəti bunun sürətinə bərabər idi. Satmadı. Şurada A-nı da tapdım. B-ni də tapdım. B-ni də tapdım. Bu nəticə A-nı da tapmışam 2. C neçədir? Yerinə qoyub C-ni taparsınız da aydındır. Buna aid misal yazmışam, izah eləmişəm. Bunu ixtisar eləyəndən sonra belə bir kəsr alınır. Çıx 3x bak bu yüzden sen de yazın. X'in kvadratı çıxsın 3x. Çıx 18. İxtisardan sonra ne alınır? Bu alınır. Düz deyil.
Bax, şərtə görə nədir? Bu yuxarı necə vuruqlara ayrılacaq? Bu yuxarını vuruqlara ayırıram. Bir vuruq x plus 3'dür. Deməli, 3 ilə köklər nə imiş burada? Mənfi 3 ilə müsbət 6. Deməli, burada da x çıxışın 6, müsbət 6 olması üçün. Elədir. Aşağıda nə var? X kvadrat plus ax çıxışın b. Burada da qalıb x plus 3. Aşağıda da x minus 2 var. Elədir. Demək bunun vuruqlarından biri bu imiş. Biri də x minus 6 ilə gedir. Bir də 6 imiş. Bir dəfə bunun yerinə 6 qoyaq. 36. 6 qoyanda 6a çıxışın b bərabərdir 0-a. Bir dəfə də 2 qoyanda bunun yerinə 0 olsun. 4 plus 2a çıxışın b bərabərdir 0. Aydındır mı? Başa düşürsünüz. Burada nə olacaq? 6a çıxışın b bərabərdir. Mənfi 36. 2a çıxışın b də bərabərdir. Mənfi 4. Düzdür. Həmin şey olur. Heç tərəf tərəfə yuxarıdan aşağını çıx. 4A. Bunlar gedəcək çıxanda. Eyni şey. Bundan bunu da çıxanda elə çıx-çıx üstə gəlir. Mənfi 32. Aydındır. Cavab nə oldu? Mənfi 8. Bak, gəldim bura. Uşaqlar, burada nə var? Y kök altı x. X kök altı y. Çıxılsın x kök altı y. Y kök altı x. Çıx 1. Bunu başlayacağım sadeleştirmeye. Mən bu y'in yerine yazıram nə? Kök altı y vurulsun, kök altı y. Bir tane de kök altı x var. Bu isə kök altı x, kök altı x. Bir dənə də kök altı y var. Elə deyil. Keçdim çıxma. Kök altı x, kök altı x, kök altı y var. Burada da kök altında y, kök altında y, bir dənə də kök altı x var. Çatdı burası. Nə eləmək istədiyimi bildirir. Çıx bir də var da burada. Çıx biri də yazılır. Bak, bununla bunun biri gedir. Bununla da bunun biri gedir. Qalır kök altında y bölünsün, kök altı x. Çıx. Burada bununla bu gelir, bununla da bu gelir, kalır. Kökün altında x çıxılsın, kökün altında y. Çıx 1. Aydındır burası. O birisi isə, gəlin buradan bir mənfi çıxardaq bayrağı. Mənfi çıxarsan bayrağı nə qalar? Mənfi. Kök altı x bölünsün, kök altında y. Pilli, minus. Kök altı y bölünsün, kök altında x. Plus 1. Oldu belə. Rahatsız bunu. Bu var. İkinci mör tərzə nə edir? Plus 1 var. Elə deyil. Bunlar nədir? Eyni şeylər olmadı. Çubuğunu bunu belə də bölə bilərsin. Böləndə bunlar gedəcək mənfi 1. Aydındır. Bunu da başa düşdünüz. Bak, bu vuruqları ayıranda bəli, 39-da burada nə var? X-in kvadrat plus MX çıxılsın M. X-in kvadrat plus 8X min plus n. Burada n. Bu, deməli buna bölünür də. Əgər bu buna bölünürsə, bunun kökü nədir? Mənfi 5. Bunun da kökü mənfi 5 olmalıdır. Yəni x-in yerinə aparıb mənfi 5 yazanda ifadə 0 olur. Bu olacaq 25. Çıx. Mənfi 5 yazanda 40. Plus n. Bərabərdir 0. Bu edir mənfi 15, n bərabərdir, müsbət 15.
Eni tapdığı müsbət 11. Aparıq yuxarıda enin yerine yazaq. Onda olsa nə? X kvadrat plus mx sıx 15. İndi burada da x'in yerine 4 yazanda bu 0 olur. 16 plus 4m sıx 15. Bundan bunun sonra da 1 plus 4m beraber 0. 0.125. Bəli. 0'dan 125. Aydındır. Budur, bunu da bildiniz də. Bu nə tərəf edirəm? Hər tərəfini A'ya bölürəm. A'ya böləndə nə olur? A çıxılsın 4, üstə gəlsin 1 bölü A. Bərabərdir 0. A üstə gəlsin 1 bölü A bərabərdir 4. İndi məndən soruşur ki, A çıxılsın 1 bölü A'nı tap. Bu A üstə gəlsin 1 bölü A'nın kvadratı, bax bunun kvadratı. Çıxılsın 4 vurulsun, bunların hasılıdır. Hasılı da 1. 4'ü koysam 16, çıxaram 4'ü 12. Demek A çıxılsın 1 böl A'nın kvadratı beraber de 12'ye. A çıxılsın 1 böl A da beraber de 12'yi kök altına salında ne olacak? Plus, minus, 2 kök altı 100. İndi plusu veya minusu götürəcəyim. A'nın yerleşdiği aralıdan asılı. Yani elə bil 2'de 1'dir. 2'de 1'dir isə A 2'de 1'dir. Bu isə ne olacak? 2. Mənfi olacak, ona göre mənfisini götürürsün. Yani cevap mənfi ne olur? Mənfi 2 kök altı 100. Başa düşdür. Aydındır. Başa düşdür. Qayda budur. Qayda budur. Kimdə yoxdur qayda çıxardım? Yoxdur. Səndə var şəhər. Şəhərzad. Yanmır ya o bir de daha. Ben o saat için.